İzzət Alıx hanımın toyundan tez qetməsinin səbəbini açıqladı. Məhərrəm ayından əvvəl də toy götürmüşdüm. Bir də iki dostumun balasının toy idi. Onlar övladımın toyunda olublar. Ora gedib görsəm mələ idi. Axşam az xəbər verir ki, bu sözləri müğənnisi İzzət Bağırov səhər mərkəzi verilişində deyib. O, bacı qızı xananda Alıx hanımın toyundan tez qetməsinin səbəbini açıqlayıb. Alıx hanımın toyunda nə qədər müğənnisi var idi. 2 dəfə toyə gedib gəldim. Məclisinə mən aparmırdım, oxuyanlar çox idi. 1 saat iştirak etdim, oxudum. Mən yoxam, üç oğlum, anaları orada idi. Getdim başqa məclislərə, gecə yenidən qayıtdım.